Herkese selamlıyorum. Red Rocket kanalında izleyiciler selamlar. Biz bugünlerim Everest'te uçuş yerine getireceğiz ve dayanmışıq Nepal'da Lukla Havalimanı'ndayız biz bugünleri ve Lukla Havalimanı'ndan bu uçuş yerine getireceğiz düz Everest'in pik nöqtəsine. Azər'de fırlandı 24'dan. Şimdi Lukla dağında Azər'de Everest dağın demək olar ki ətəyindeyik. Biz de Azər'de uçuş yerine getireceğiz Everest'in düz üstünə. Everest'in metri 8848 metrdir. Səhv eləmirəmsə. Şu Azər qalxsan mı yoxsa mən qalxım birinci? Sumqayıtın divarlarını yazmaya gedirik Everest'də. Sumqayıtın divarını yazmaya gedirik. Sumqayıt uşaqlarına salam. Everest'də yazacağım. Ya da nəsə belə bir şey, nə bilim. Şey Azər yekli. Danım nöqtə az. Ya da ki... Ya da chat nöqtə biz. Reklam yetməli boş. Söyle, mən qalxıram. Təyirən qaldırım. Söyle, pilot qaldırdı təyirəni. Aha, söyle, qaldırdım. Təkələ yığırıq. Sənlə qalxacaq yaman bu günləri. Çox özdə kilometraj qalxacaq. Orada görsən, deşik görsən, deşik var belə dağ arasında. Onunla gedəcək, okay. Şey deyin biləsən. Maşallah olsun, belə deşiklərdən keçmək üzrə profesional olmuşuq. Hansı ölkəyə gedirsən o ölkədə deşik yoxdur. Bizə zəng elədilər bayaqları ki, bəs Alp nə idi? Everest dağlarında alpinistlər 8200 metrdən sonra ürəkləri bulanıb. Qarın ağrı tutub. Dərmanla su aparırıq ki, biraz özlərinə gəlsinlər ki, öz missiyalarını, o zövqlərini çıxarda bilsinlər. Everestdə qalxa bilsinlər. Ay, yaşam. Sən gəl, sən də gəl. Gəl, get, sən get qabağa keç. Dedim ki, biz Azərlə Everest dağlarına bu günləri su gətirmişik bizim alpinistlərə ki, su içsinlər və özlərinə gəlsinlər, çünki çox bərbat gündədilər. Ya, durub babayı da texnikanı qaldırırlar su gətirir. Ya da oynayamır, kirve su içir. Kedən zəvə ne istəyirsin? Deyirsən ki, oturmuşdun da şeydə, rahatca şeydə, Nepalda oturmuşdun. Ya, durdağın başına qalq, su atma. Buradan mı kınayı kesib özümə su süzmürəm ki? Söyüxdü hava. Dağın başına qalqlar. Kinalı dağın başına durma. Hə, maladez. Durmaşırlar, hə. Bu sağda ətək var deməli, burada belə yer var. Ora ən axırda Everest'e qalxmağın ən axır nöqtəsidir. Yəni burayla gəlirlər, belə düşürlər və burayla qalxırlar düz Everest'in təpəsinə. İndi mən fırlanacağam, Azər isə bütün preparatları, yəni ki, medisinski preparatları səhiyyə üzərində varsa hamısını tullayacaq onlara ki, onlar içsinlər və özlərinə gəlsinlər. Anadır tullayacaq, düz isən əmə, hə. Mən buradan Everest'e qalxıram, buyur. Əsas səndə də hamısı, mən də şeyyəm də həmşəyə kimi, prosu gəlirəm, yoxluyuram, baxıram, gedirəm. Güclü misiyyə etirəm də mən, gəldim, baxdım, getdim, şey, super. Aa, bu da Everest'imiz, ha, nə oldu? Demək ki, patladı. Yox, sən nə istəsən? 27 min də burada, 28 min də ya. Aa, bu preparatlar nədirsə ağırsa qalxmır, ey bu. Yükləmişsiniz hamısını mənə, ey. Biz mən belə başa düşürəm bizim təyərəmiz şeydir. Təyərə deyirəm, bizim vertolyotumuz ürəyə gedir bu hündürlükdə. O hündürlükdə ürəyə gedir də sözdür. Gedmir onunla qaş. Gəlin götürün atıram bura. Düşün. Bəlim, Everest'e də gəldi çıxdıq Azərdən. İndi biz onunla preparatları veririk. Aptekdən almışdıq bayaqlar elə. Girdik aptekə aldıq çıxdıq. Preparatları verdik bizim alpinistlərə. Keçdim bu. Azər gördüm səndə. Aa, nə qəşəng. Siyaz qardaş, mən bu Everest'i... Bir de dağa girmək, hə Azər, yaxşı. Dağa girmək. Aa, burada bir dənə bomba yer tapmışam. Aa, yox, fərlərimi dişəcək. Sən düz dağın şeylə geçsin, düz yanınla geçsin dağın, belə. Alpinistləri axtarıram da, o su istəmişdi. Ha, kim idi su istəyən? Qısa dözürük. Görün. Dinə ki, mənə WhatsApp-da lokasiya göndərsin, location. Lokasiya göndərsin, biz hələ edəcəm, tapacam, endirəcəm onun yanına, suyun ağzına atıb tökəcəm yerə. Ha, belə, su da donsun yuxarıda. Günəş də vurur, çox gözəl görünüşlə də uçuşumuzu davam edirik. Azər, qalxın təpəyə. Ha, mən səni görürəm qabaqda. Çalışıram, qalxın təpəyə qədər. Ha, mən səni görürəm, sən gedirsən uşaq qabağa. Ay can, Azər, super görünüş. Nə bilmir, Allahım dostum. Ha, vertolyot qalxa bilmir, nə itimiz azıbsın burada. Everest'e qalxmışdı, hamısı onun şeylərdir, həvəsidir camaatda.
Bizim bu bizimkilere ne olup? Ha bizimkilere ne olup? Sadece şu Everest'in kellesine geldi çıktı. Ne bileyim vallahi sen ben güc itirirəm qardaş. Mən yenə də preparatlarım zadım çox. İndi gəl test eləyək şey emməyə. Bu ətə emmə eləyə testi. Gəl, okey. Götək edəcəm bir dənə. Gördüm alınır, alınır. Alınmır dişinə aşağı. Dişinə aşağı oradan götürün qalxasın yuxarı. Diş bir getdi qardaş. Bunlar özlərini gicdə qoyublar. Dövrətin malını zəhər eləyəm mənə. Hani bak ben de onu deyirdim de bizi gönderen de Nepal'da ben de onu deyirdim ki narazı pilot Everest'te. Ne oldu? Bu neydi lan? Bilmiyorum otlardandı. Sen indi muhalice alır. İndi ben muhalice alıram. Everest'te kalkanlar. Everest'te kalkanlar ben muhalice alıram. Tak acır haradasan? Am burada var yeri. Burada yer var, emme var. Sen o yeri yanında oh my god. Endiş, endim. Diyesen endim. Azer endim. Ama maşın kim gelirəm də hələ. Ama parking break niyə saxlamır? Parking break saxlamır Orxan. O nə crash? Mayday, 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 mayday. Mayday. Azer mən bunu saxlayırlar. Bir dənə drift. Sen kino kadırda Azer. Tom Cruise gelir. Kaçın. Harrison Ford gelir. Dudun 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 dudun. Azer gelir. Dudun dudun dudun. Ya el en. Ay maladies. Endi sana indirim. Hara indirim. Düz yanma. Pusk değil. Pusk değil. Daha da geldi bura. Ben yanıma gel. Ha yaxşı. Tamam şeyliyim biraz. Azer sen kadır deyirəm. Sənə kadr deyirəm. Ha, geçen kadr tutum. Mən burada qapını açım. Sən qarşılayım. Bir şey qapını açıb çıxıb sən pilotun içində. Ha, düşmüşəm bu çöldəyəm. Salam Azər müəllim, necəsiz? Biz indi gəldik Everest'in düz ətəyinə. Qabaqda Everest'dir bizdə. Harada Everest? Belə sağda qaldım. Everest dağın, bu dağın arxasındadır. Biz Azər indi gəldik, lagerə çıxdıq. Lagerdə indi Azərlə və alpinistlere şey getirdik. Yani günün orta vaxtı kiminsə bir pulka suyuna göre babayı da götürdük. Yani biz öyle şey kabul edemirik. Ben açıp ben biraz götürmürüm öyle şeyleri. Değil işleyirəm ama götürmürüm böyle şeyleri. Kaydıq aeroporta düz deysem. Oyunumuz yaratı kalıb orada. Domino oynuyorduk yüküm nerede oynuyorduk nerede. Nerede oynuyorduk oyunumuzu? Oyunumuzu orada koydular. Bir tas aparmıştım yarımsız koydular. Ona göre kanım karadı ya kardeş. Ben udurdum ona göre. Düz gel yanıma, kalk yanıma. Orhan şey var sağa bak, sağda palasa var burada. De vallahi. Ha bilen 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 bilen. Ne? Peki buraya ne? Eyo gidi aeroporta. Ya, öz aeroportumuz kaydı. Kaydı aeroporta. Yerli flora aynen tanış olmağa. Ben de geldim de Luke'la. Azar şeye çay koy geldim. Gel kardeş gelme. Samovara koy gelip dağıtıram tereni. Gelme hele ki 1008'in süratini öldürürüm. Reisten icazı ala bu arkada boş yerler var ya kaka bu. Nesil diyebilir ya. Zafravka dikek peki. Burada fonu bir daha döşen moyka üstü çayxan açmaq olar. Yaxşı da yerli cəmaat da istifadə edir də qardaş. Nə gəlir? Gəldim dayandım. Ha sən yuxarı. Mən düz gəldim. Sən göydəsən ki. Ha gəl. Ha heç nə görmürəm. Qardaş. Min de benim süpürün de buranda. Gel ben iki dedim sen de üç dedin. Kes de sen kesmen gel. İki tane nehenk teyaren pilotları gitti bugüne biz Everest dağına Kilimanjaro 8848 metre ve alpinistlere kömeyledik yani Azer tulladı bütün bütün preparatlara tulladı yere ara geldi. WhatsApp'tan lokasyon istirdik. Alpinistlerden ki bize lokasyon göndersinler. Gidiyorsan yanında bir telefon götürür. Bir ne bileyim var bir zengeliyeller.
Değil rat işlemi. Rat işlemi. Rat işlemi yok ama benim de bir tuvaletim benzini yok. Allah. Her şey de var. Her ya. Kontrat ver. Tevirt vartalyotumuz. Ya vartalyotu söndürecek de şey. Söndürecek aga. Şikayet edirəm. Bu vartalyotu söndürülmək lazımdır. Siyah kardeş. Valla diyan da. Bu ne kadar fırlandı. Ha fırlandı bu belə. Ha sende animasiya diyan da. Deməli söndürmüşsən. Bəli bəli. Dağ başı təmiz. Düşəcə də gedək domikimizə, çayımızı, dominomuzu, nərdimizi davam edək. Və hər kəsə minnətdaram rolik izlədiyiniz üçün sağ olun izləyicilər. Boş boş şeylərə görə zəng eləməyin.